Salam xanımlar, Xəyrənin saatına yenidən xoş gəlmişsiniz. Bugün aktual bir mövzu ilə qarşınızdayıq. Başqa bir formatda iç geyimlərindən, xanım iç geyimlərindən danışacağıq. Buzqalter seçərkən nələrə, hansı yanlışlıqları yol veririk, nələri bilirik, nələri bilmirik. Bu məsələni danışacağıq, amma tək yox, bugün qonağımız var. Cərrah, onkoloq, mamoloq, Günar xanım Əhmədova bugün qonağımız. Salamlıyorum həkimimizi. Hoş gördük. Çox sağ olun, yaxşıyam. Siz necəsiniz? Təşəkkür edirəm. Həmişə yaxşı olasınız. Marvasınız. Bugün suallarımız çox, indi xanımlarımızın da sualları olacaq. Bildirin ki, hər suallarınız olsa aşağıda şərt bölməsinə yaza bilərsiniz. Həkimimiz özü də baxıb cavablandıracaq. Keçirik suallarımıza. İç paltarları, yəni buzqalterlər seçərkən xanımlar hansı yanlışlıqlara yol verir? Ümumiyyətlə, bu mövzuya toxunduğunuz üçün ilk öncə sizə təşəkkür edirəm. Buzqalterin seçimi doğrudan da çox vacibdir. Çünki xanımlar çox zaman süd vəzlərində, boyun nahiyəsində, kürək nahiyəsində olan kəskin ağrılarla bizə müraciət edir. Amma məsələn, ultrasəs müayinəsi eləyən zaman süd vəzində heç bir patoloji proses tapmırıq. Və hesab edirik ki, bu düzgün seçilməmiş iç geyimlər, yəni sıxan, dar, kəsən, müəyyən bir izlər qoyan iç geyimlər, yəni buzqalterlər geyinilən zaman bu problemlər yarana bilər. Və sonrakı mərhələlərdə bunlar başqa bir onkoloji xəstəlik olmasa da, yəni bir süd vəzi xərçəngi yaratmasa da, boyun və kürək nahiyəsində ciddi dəyişikliklər əmələ gətirə bilər. Bəs çox maraqlıdır. İndi bugün bazarda 2-3 manata satılan buzqalterlər də var, hətta 15-20 manata və daha baha qiymətə satılanlar da var. Yəni bunların fərqi nədir? Ümumiyyətlə, iç geyim seçmənin iki əsas qanunu var. Birincisi, iç geyim xanımın bədən quruluşuna, bədən ölçülərinə müvafiq olmalıdır. Yəni, bədən ölçüsündən kiçik və böyük iç geyim seçmək düzgün deyil. Bəzən süd vəziləri kiçik olan xanımlar süd vəzinin ölçüsündən xeyli böyük və yaxud da ki, əksinə böyük süd vəziləri olan xanımlar süd vəzilərini kiçik göstərmək üçün öz ölçülərinin xeyli, yəni 1-2 ölçü kiçik iç geyimi seçirlər. Bu da düzgün deyil. Amma əgər hətta öz ölçünüzü düzgün bilsəniz belə, mən bir mamoloq olaraq bu iç geyimi geyim mağazinində geyinib, yəni öz əyninə geyinərək yoxlayıb, hətta geyinəndən sonra biraz gəzişib, əyilib, qalxıb, onun yəni bədəndə necə oturduğunu və sizin hərəkətinizə diskomfort yaradıb yaratmamasını biləndən sonra almağı daha məsləhət bilirəm. Nəyin ki, hər hansı bir yəni pərakəndə bir şəkildə alınıb, yəni sonradan gedib evdə yoxlanılan iç geyimdənsə, geyinilərək alınan iç geyim daha düzgün seçimdir. Burada bir iki sual yarandı məndə. Deməli, biri bu bədənin razmir məsələsi ki, bunu necə təyin edə bilərik? İnternetdə bununla bağlı məlumatlar var ki, orada göstərir. Siz nə məsləhət görürsünüz? Bizim elə bu barədə bir video çarxımız da mənim kanalımda, yəni Dr. Günay Əhmədova YouTube kanalında var. Deməli, iç geyimin, yəni buzqalterin ölçüsünü bilməkdən ötürü iki əsas ölçü var. Biri süd vəzinin aşağı nahiyəsində, yəni bədənin çevrəsinin ölçüsüdür. Digəri isə süd vəzinin ən dik hissəsindən başlayaraq yenə də bədən çevrəsinin ölçüsünü ölçməkdir. Və bu ölçüdən hər iki ölçünün sonra bir fərqini biz tapırıq. Məsələn, biri 80-dir, tutaq ki, biri 65-dirsə, məsələn, 80-dən 65-i çıxırıq və 15 qalır. Bu 15 bizim, yəni həmin buzqalterin kasa hissəsinin, yəni çaşqa hissəsinin ölçüsü bu 15 olur. Və bu da xüsusi, yəni A, B, C, D, Y kimi, yəni xüsusi cədvəllərdə öz əksini tapır. Məsələn, əgər tutaq ki, süd vəzinin alt hissəsinin ölçüsü 70, çaşqanın ölçüsü E, yəni hərfinə adekvatdırsa, onda buzqalterin ölçüsü 70E olur. Yəni, və xanım da bunu dəqiq, amma bu o demək deyil ki, bu ölçü standartdır, heç vaxt dəyişilmir, olduğu kimi qalır. Yəni, bir dəfə 70 yerini beynimizə yazıb, hər dəfə eyni ölçülü buzqalter almamalıyıq. Çünki xanımın yəni, bədən çəkisi azaldıqca və yaxud da ki, artdıqca, hamilə vaxtı, süd vəzi, yəni döş verilən vaxtı, yəni əmizdirən vaxtı təbii ki, süd vəzi ölçülərində xeyli dəyişikliklər uyğun olur. Yəni, bu o demək deyil ki, sizin, məsələn, doğuşdan qabaqki buzqalterinizin ölçüsü ilə doğuşdan sonraki buzqalterinizin ölçüsü birin-birə eynidir. Yəni, hər dəfə bu süd vəzinin ölçülərindəki dəyişiklikləri nəzərə almaq lazımdır. Digər bir məsələ ilə bəyəki cavabınızdan yaran sualım. Bu mağazalarda xanım iç geyimlər satılan mağazalarda olur ki, xanımlar gəlir, geyinib taxırlar, sonra başqası gəlir, geyinir və bəzən də adi bir yəni, xanım gedir, onu alır və istifadə edilməyə başlayır. O geyinilmiş buzqalterdən hansısa bir dəri xəstəliyi mi, infeksiyamı keçə bilərmi insan?
Təbii ki, əgər bir buzqalçır üst-üstə dəfələrlə ayrı-ayrı adamlar tərəfindən geyinilirsə, təbii ki, yəni oradakı müəyyən iltihabı prosesi, müəyyən bir yəni iltihab prosesi, allergik proses, məsələn, hər hansı bir proses başqa bir xanımın dərisində, yəni sonradan onu geyinən, məsələn, əgər tərliyibsə və s. təbii ki, diskomfort hissi yarada bilər. Ümumiyyətlə, yəni ona görə belə ölçülərin bilməyi, xanım öz ölçülərini bilərəkdən getsə ki, hansı ölçüdür, bu səfər dəfələrlə geyinib soyunmalı olmaz da, yəni uyğun bir ölçü ilə, yəni geyinsə daha qısa müddətdə bu məsələni həll eləmək olar. Bu sualınıza bir də əlavə eləmək istəyirəm. Əgər biz iç geyimi hər hansı bir bazardan və yaxud da ki, topdan satış obyektlərindən almışıqsa, ümumiyyətlə, haradan alırıq, alaq, mən onu evə gətirib istifadə etməmişdən qabaq yuyulmasını tövsiyə edirəm. Yəni ki, əllə bir dəfə yuyub, yəni bu bütün iç geyimlərə aiddir, sonra geyinin. Yəni elə alıb evə gətirən kimi etiketkasını çıxarıb əlinizə geyinməyin. İç geyimlərin hamısını yuyub istifadə eləməyi mən tövsiyə edirəm. Hətta mən balaca uşaqların geyimlərini, məsələn, körpələrin, yəni az yaşlı uşaqların geyimlərini alıb mütləq yuyub sonra istifadə olması, yəni ən azından bir sudan keçilməsinin tərəfdarıyam. Elə az yaşlı uşaqlar demişkən, bu yeni yetməli dövründə üçün vəziləri yeni formalaşan ki, uşaqlar olur ki, bəs onlar necə istifadə eləməli buz qabdırlar? Ümumiyyətlə, mən həmişə xanımlarımıza deyirəm ki, analara deyirəm ki, cinsi inkişaf dövründə öz uşaqlarınıza, övladlarınıza xüsusilə diqqətlə yanaşın, onlarla söhbət eləyin və onların bədənində baş verən dəyişikliklərin həm səbəblərini uşaqlara izah eləyin, həm də bu işdə onlara köməkçi olun. Məsələn, artıq süd vəzində inkişafa başlayırsa, təbii ki, uyğun, yəni iç geyimi seçilməlidir. Amma bu da sıxan, dar, sintetik materialdan olmasın, süd vəzini dikləşdirib push-up effekti verməsin, daha geniş, təbii materialdan ki, tənəffüs hərəkət eləyəndə, gedib gələndə uşağı incitməsin, nəfəs alsın, sintetik olmasın. Yəni, bu məsələlərə uşaq özü təbii ki, o başa düşməz, amma analar diqqət eləməlidirlər. Elə orada poşa effektinə danışdınız, bir məsələyə toxunmaq istəyirəm. İndi bizim qədimdə nənələrimizin qeydiklərindən, yəni gördüklərimizdən bilir ki, parça materialında olur, beş buzqa falan olur. Amma ki, müasir dövrdə daha çox buzqalı buzqalıqlərə xanımlar istəyirlər. Yəni, fərqləri nədir bunlar? Hansına istifadə eləməliyik? Ümumiyyətlə, buzqalçırı, yəni bir xanımın elə bütün gün ərzində eyni buzqalçırda gəzməyi fikri düzgün deyil. Yəni, əgər xanım idmana gedirsə, bir buzqalçırdan istifadə eləməlidir. Əgər toya gedirsə, ayrı buzqalçırdan istifadə olunmalıdır. Və yaxud da ki, əgər 8 saatlıq bir iş rejimi varsa xanımın, o buzqalçır daha fərqli olmalıdır. Nəinki o xanımın toya getdiyi 2-3 saat, yəni geyindiyi buzqalçırlar. Yəni nə demək istəyirəm bundan? O siz dediyiniz qupqalı, yəni daha bəlli bəzəkli iç geyimlərini biz əsasən hər hansı bir ziyafətə gediriksə, hər hansı bir toya, bayrama gediriksə, onda seçək və çalışaq ki 2-3 4-5 saatdan artıq o bizim bədənimizdə qalmasın. Ki sıxan, yəni o təbii ki gözəl görsənmək istəyirik. Geyimimizin daha yaxşı görünməyini istəyirik və ona görə də qupqalı geyinirik. Geyinsinlər demirəm ki geyinmək olmaz amma yenə amma məsələn bir idmana gedəndə daha çox topik tipli, mayka tipli, daha geniş olan, daha geniş əsaslı olan təbii materialdan iç geyinməli geyinmək daha uyğundur. Və hətta ki işə getdiyimiz iç geyimlə, yenə deyirəm, toya getdiyimiz iç geyimi çalışaq ki eyni eləmək. İşə getdiyimiz daha təbii, yenə deyirəm, materialdan olsun, daha biraz geniş olsun, nəfəs al, bədənimiz nəfəs alsın. Hə, indi 1-2 saatlıq ziyafətə gediriksə, onda o dediyiniz qupqalı iç geyimi də geyinmək olar. Bir də həkim, sonda bir məsələyə toxunmaq istəyirəm. Buzqalçırların quruluşuna toxunmaq istəyirəm ki, süd vəzinə kiçik və böyük olan xanımlar hansı formalı buzqalçırları Bəli, süd vəziləri böyük olan xanımlar təbii ki, qupqalı, biraz daha dik göstərən buzqalçır seçməməlidirlər. Onların buzqalçırlarında qupqa olmamalıdır, yəni daha sadə olmalıdır. Onların asılqan hissəsi, yəni bu bretelka hissəsi daha geniş əsaslı olmalıdır, yəni nazik, dar əsaslı yox, biraz daha geniş əsaslı olmalıdır ki, süd vəzini saxlaya bilsin. Altı, yəni bu kostuçka hissələri yenə də sıxan, kəsən, yəni əzən olmamalıdır və arxa kürək nahiyəsində isə bağlanan hissələri, yəni 2 dənəli, 1 dənəli yox, 4 dənəli olsa, arxanı daha geniş əhatə eləsə, onlar daha komfortlu olarlar gün ərzində.
Kiçik süt vəzisi olan xanımlar isə, siz dediniz, daha biraz böyük içkindən istifadə edə bilərlər. Küpürlü olsa o daha biraz böyük göstərə bilər süt vəzini, amma onlar da süt vəzini süni sürətdə qaldırıb daha böyük göstərən içkimini, yəni ən azından işə gedəndə geyinməməlidirlər. Yəni bir 6 saat, 8 saat push-off effekti verən süt vəzini kəskin qaldıran içkimini geymək düzgün deyil. Çünki bu sonraki ağrılara, narahatçılara səbəb ola bilər. Yəni hər xanım süt vəzinin ölçüsünə adekvat, müvafiq ölçülü buskatır geyinməlidir. Təşəkkür edirəm həkim, çox sağ olun. Sağ olun, çox sağ olun, mən də təşəkkür edirəm. Xeyrənin saatini izləyən hər birinizə bir daha xatırladım ki, bugün sizə xanımların iç geyiminin seçilməsi məsələsindən danışdıq. Qonağımız cərrah, onkoloq, mama və Günay xanım Əhmədovadır. Günay xanımın öz kanalı da var, YouTube kanalı da var, onu da izləyə bilərsiniz. Həkim, səsəniz bu barədə izləyicilərimizə də məlumat verin. Bizim YouTube kanalımız təzə olmağına baxmayaraq çox geniş auditoriya yığa bilmişik. Yəni 2 ay ərzində təxminən 9000-ə yaxın artıq bizim izləyicimiz var. Yəni bu da böyük rəqəmdir. Mən də bizim kanalımızın videolarını, xanımların izləməyini, hər 3-cü, 6-cı gün bizi izləməyi və abunə olmağı tövsiyə edirəm. Biz də maarifləndirici kanalıq, əsasən süt vəzi xəstəliklərindən, ginekoloji xəstəliklərdən və ümumiyyətlə qadın problemlərindən danışırıq. Mən də bir cərrah, onkoloq, mamoloq olaraq xanımlarımızı süt vəzi xərçəngindən qorumağa çalışıram. Çünki xərçəngdən qorunmağın ən yaxşı yolu süt vəzi xərçənginə yoluxmamaqdır. Və biz də videolarımızı məhz bu istiqamətdə aparırıq ki, xanımlar yoluxmasınlar. Əgər xəstəliyə tutulublarsa, onda da vaxtında müraciət eləməklə bu xəstəlikdən tam sağalmaq mümkündür. Bu qədər. Bizi izləməyinizi və Xəyalə xanımın kanalını izləməyi unutmayın. Təşəkkür edirəm həkim. Həkimimizin kanalından tanış olmaq istəyirsəniz, aşağıda açıqlama bölməsində yerləşdirəcəm. Xəyalənin saatini izləyin, Günay xanımın qanalını izləyin. Çox sağ olun. Növbəti videolarımızda görüşənə dək hələlik.